Beşinci test tapşırığında mətninə bağlı test tapşırılır və burada da deyilir ki, fikirlərdən biridir. Birinci cümlədəki isimlər müxtəlif haldadır. Baxaq, yarasa adlı haldadır. Bunlar deyildir, sifətdir, heyvandır sözü, qrammatik şəkilçidirdir, xəbəri sonluğudur. Demək, bu da adlı haldadır. Bu fikir səhvdir. Üçüncü cümlədə sifətlərdən bir adlı digər azaltma dərəcəsinə baxaq. Üçüncü cümləyə baxaq. Bədəni tüklə örtülü adi dərəcədədir. Bulaqlar çox böyükdür. Əksinə bu azaltma dərəcəsində deyil, çoxlama dərəcəsindədir. Bu fikir də səhvdir. İkinci cümlə təsir elde olan isim var. Diqqət yetirək. Uçmağı bacarsa da bu isim deyil, bacarmaq isim deyil. Quşlar adlı haldadır, kimi qoşmadır. Yumurta qoymaq, yumurtanı qoymaq, yumurta sözü təsirli haldadır. Ballamaqla çoxalır və cəm bir bara soru bunu adlı haldadır. Demək, artıq bizim testin cavabı C variantıdır, çünki C bəndində deyilir ki, təsirli halda olan isim var. Bəli, yumurta qoymur, yumurtanı qoyur. Demək, qeyri-müəyyən təsirli halda olan sözümüz var. C variantı testin doğru cavabıdır. 5-ci cümlədəki mürəkkəb sifətin hər iki tərəfi düzəltmədir. 5-ci cümlədə mürəkkəb sifət qarmaq şəkillidir. Xeyr, onun bir tərəfi düzəltmədir. Şəkil, şəkilli, qarmaq sözü sadədir. 4-cü cümlədə tərkib hissələrini ayırmaqla mənasını yaza biləcəyimiz söz var. 4-cü cümlədə də tərkib hissələrinə bölünə biləcək sözümüz yoxdur. Bütün sözlər sadədir. Deməli, beləliklə testin doğru cavabı, 25-ci testin doğru cavabı C variantıdır.